Deməli, sizə Balakən rayon icra hakimiyyətində davamlı olaraq cərəyan edən bir biabırçılıq hadisəsi barədə məlumat vermək istəyirəm. Balakən rayon icra hakimiyyətinin başçısı humanitar məsələlər üzrə müavini Nəzakət Rüstəmova icra başçısı İslam Rzayevin Bakıdan gələn qonaqları üçün qız daşıyır. Nəzakət yetkinlik yaşına çatmayan qonaqlar qızları Bakıdan gələn icra hakimiyyətinə gələn qonaqlar üçün aparır. Artık Bakıdan qonaqlar gələndə bilirlər ki, Bakirə qızlarla yatacaqlar. Nəzakət Rüstəmova vaxtı ilə rayon icra hakimiyyəti başçısı birinci mavini olmuş Azad Balayevin sevgilisidir. Hazırda Azad Balayev Balakən YAP rayon sədridir. YAP təşkilatı sədridir. Vaxtı ilə icra hakimiyyətinin hüquq şöbəsində işləyən hazırda Rusiyada yaşayır deyir ki, gedib üstlərinə çıxıb və görüb ki, günorta vaxtı hamı nahar yeməyinə gedir. Azad Balayev kabinetində Heydər Əliyevin portretinin altında, yəni üstündə nəzakəti donbaldıb o məsələ. Deməli, şəxsən bunu görənlər var. Dövlət Təhlükəsizlik Xidməti əməkdaşları mənə mesaj atsa deyərəm. Özdə deyir ki, hakimiyyət orqanından kiməsə deyə bilərəm. Şəxsən adam girib içəri görüb ki, deməli bu YAP sədri, Balakən rayonunun YAP sədri Azad Balayev nəzakəti icra başçısının humanitar məsələlər üzrə mavinini Heydər Əliyevin portretinin üstündə donbaldıb. Yəni portret yerdəymiş indi nəsə düzəliş eləmək üçün. Birbaşa üstündə donbaldıb.